Əmirül müminin əleyhissalam kəlamlarının birində belə buyurur. Bəzən təəssüf hissi ilə vurğulayırıq, 70 il, 80 il, 90 il ömr edirik. Bəzən biz bir Qur'anımızı əvvəldən axıra oxuyub başa vurmuruq. Amma müsəlmanlıqdan dəm vururuq. Bizim bu yaralı yerimizdir. Mən özümə borc bilirəm ki, hər dəfə bu məsələni vurğulayam ki, nə bada Qur'andan ayrı düşək, nə bada Qur'anla aramızda bir hicab olsun, sərhəd olsun, sədd olsun. İmam Əli əleyhissalam buyurur, Qara'tu Tövratə vəl-İncilə vəz-Zəburə vəl-Furqanə. Mən həm Tövratı oxudum, həm İncili oxudum, həm Zəburu oxudum, həm də Furqan Qur'anın adıdır. Yəni, haqqı batildən ayran. Həm də Qur'anı oxudum. Vaxtartu min kulli kitabin kəlimətən. Bu dörd səmavi kitabın hər birindən bir kəlmə seçdim. Dördünü də oxudum, hər birindən də bir kəlmə əldə etdim və Allaha dönüş qaydış üçün bu kəlmələr kodlardır. Əgər bu dördünə biz əməl etmiş olsa, elə bil Tövrat, Zəbur, İncil və Qurandan bizə deyilənə biz əməl etmiş oluruq. Kəlamın zənginliyi, ağırlığı bundan ibarətdir. Buyurur, Fəminət Tövrat, mən samətə nəcə. Tövratı oxudum və Tövratdan bunu əldə etdim ki, əgər bir nəfər sakit qala, nicat tapa. Sakit qala, nicat tapar. Yəni, burada bizə ən ümdə tövsiyə olunan səbirdir. Bəlalar və müsibətlər qarşısında səbr etməyi bacarmalıyıq. Yəni, səbirli olmaq. وَمَنَ الْاِنْجِيلِ مَنْ قَنِعَ شَبِعَ İncili oxuyub tamamladıqdan sonra bunu əldə etdim ki, ümumilikdə hər kəs qənaətlə işlərində, qazancında qənaətçil olarsa, o həmişə tox olar. Yəni, buradan da görünəni budur ki, o hərislik, dünya malına həris olmaq insanı bəzən həm dünyasından, həm də ahirətindən edər. Əldə etdiyində gərək qani olasan. Yəni, Rəbbimizin verdiyi ilə qənaətlənməyi bacarmalısan. وَمِنَ الزَّبُورِ مَنْ تَرَكَ الشَّحَوَاتِ سَلِمَ مِنَ الْعَفَادِ Və zəburu oxuduqda nəticə yekun söz olaraq bunu əldə etdim ki, əgər insan öz nəfsani hisslərini və rəqbətlərini tərk etmiş olsa, o bütün bəlalardan salim qalar. Yəni, aman bu nəfsin əlindən. Bizim başımıza hər nə bəla gəlir, bu nəfsimizin uzbatındandır. Yəni, nəfs uzbatından yalan danışırsan, nəfs uzbatından qeybət edirik ilə ümumilikdə, yəni, fərd-fərd hər kəsə aid olmasa da toplum olaraq. Yəni, bu baş verən hadisələr bizim nəyimizdən, nəfsimizdən dolayıdır deyə. Və buyurur, Qara'tul Qur'anə vaxtartu minəl Qur'an ya minəl Furqan və mən yətəvəkkəl aləllahi fəhu həsbuh. Bu ayət şərifə və mövzumuz ilk ayə ilə bunu oxuduq, sonda da elə bununla da bitiririk. İmam Əli əleyhissalam buyurur ki, Qur'anı oxuduqda bu nəticəyə gəldim ki, əgər hər kəs bütün çətinliklərində, bütün işlərində istər çətin, istər yaxşı fərq eləməz. Baxın, biz xoş halımızda Allahdan bildiyimiz kimi çətin anlarımızda da, o çətin situasiyalarda, o vəziyyətlər ki, ta sən heç kimin sənə köməyini, imdadını bilmədiyin anda elə Allahın yardımçı olduğunu bilmiş olsan, axı hadisələr olur. İnsan çıxılmaz vəziyyətdə qalır.
deyirsən bu hadisə bəlkə bitməyəcək, bəlkə sonlanmayacaq. Biz bütün başa gələn hadisələrdə sən işi Allaha həvalə elə və güc, qüdrət sahibi olan da Allahdır. Allah bizi ona daim təvəkkül edən bəndələrindən qərar versin inşallah.